Həzətədir gecən biyası çıxırdı, gedirdi başını sarıdı quya başçı danışmağa. Dançı da ağlayırdı, dançı da ağlıyırdı. Diciyəm De, etdi deyə bilmirəm də bu sözləri. Amma insan ki danışmaq istəyir, danış. Bir dəfə məsciddə biri ayağın yuurdu, dəstəmaz alırdı, ayağın yuurdu. Həzətədir ki ayağı yumazdı da məsəldir. Nə? Çün xəlifənin sözünə qarşı çıxırsan, ikinci xəlifənin dövründə idi. Həzətədir ki sağcı sağcı. Yox, yox, elə bir şey deməmişəm söz. İmamın məzlumiyyətinə baxaq ki sən xalifənin sözünə çıxırsan, o alam təyir bilir. Cəmiyyət onu qəbul etməlidir. Məsəl üçün mən burada danışıram. Düzdür yox? Burada heç kim olmasa mən kimə danışacağam bunu? Elə də yox. Nə qədər elimli olursan ol, nə qədər savadlı olursan ol, səni kim qəbul edə bilməsə, cəmiyyət olmasa sən kimə danışacaqsın? Bizim bu saat bizim ölkədə, bizim məsələn mən ustadımızdan danışıram. Heç qırağa getmirəm, nə adını deməyə istəmirəm, tanıyan tanıyır. Bizim ustadımız filosofdur alimdir. Yəni mən ölkədə 2 nəfər, 3 nəfər onun kimi, yəni sabahtdı, elimli, arif bir insan tanıyam, tanımıyam. Bu insan cəmiyyətdə, yəni o ki, yəni süyny elimlilər ki var, o alimlər ki var, onların 1000-də biri qədər tanınmır cəmiyyətdə. Çoxsa deyincə danışğın başa düşmürük. Çünki cəmiyyət o deyil. Ha, hə, İmam Gəlib bəyim sə həmən belə Loridilla şey dilində danışacaq. Həzətəlinin nəcib bəlağədə o xutbələri var ha, kəlamları var ha. Onlar hamısı minbərdə deyibdə Həzətəli olar. Cümə xutbələri var, məktubları var. Görəsən o məktubların, cümə xutbələrinin kəlamlar bu günə kimi təfsir olunur da, əzizim. Təfsir olunur, olunmur? Həcər bir dənə Həzətəli bir söz deyirdi, bir, bir də qayıtdı ki, biraz izah elə izah elirdi, bir dənə izah elə. Yenidən izah elirdi. İzahının içindən izah çıxırdı. Bu gün iman zaman ağa gələndə nəyə görə deyirəm 313 nəfər düzəlmir. 313 nəfər intellektual, dual, səbətli, elimli, arif, bəsirətli mömin lazımdır 313 nəfər. Nəinki təqvası olsun, elmi olmasın. Nəinki gecə namazını qəşş eləsin, mələklə otusun, məsələn söhbət eləsin, amma bəsirət yoxdur. Nəinki pis bəsirət olsun, bəsirətli olsun. Məsələn cəmiyyətdə başveren halaca görürsən, amma təqvası yoxdur. Gözü söyüşür, görürəmsa qeybət eləyir, gözü naməhrəmə baxır. Bunlar hamısı kompleks şəkildə onlar parallel getməlidir. Şəhəditnübar urur ki, elə bil bir uşaq da anadan olub böyüyür. Bunun hər yeri böyüyür, əlləri böyümür. Necə görsənəcək? Ey bacı. Boyu da əlləri böyüyür, heç yeri böyümür. Əli böyükdür, bədən balacı. Necə olacaq? Boyu da başı böyüyür, musası o büsü yerə böyümür. Bunlar hamısı paralel gedəndə insan normal insan kimi görsənildə, insanın da mənəviyyəti bu cür olmalıdır. Elim, təqva, bəsirət, bunlar hamısı paralel getməlidir ki, zamanə sahib gəlib o insanların dünyanı idarə eləyə bilsin dünyanı idarəliyə bu kişi. Dünyanı, dünyanı idarə etmək üçün də kamil insan lazımdır. Həm elimli, həm savatlı, həm bəsirətli, həm təqvalı. Bunlar hamısı öz yerində olmalıdır. Yoxsa imam haraz ufr edir. Yenə gələcək olacaq məsul.